Kanalımıza müraciət edən 1-ci Qarabağ müharibəsi iştirakçısı 2-ci qrup hərbi Əlil Valib Baxşıyev ölkə başçısı İlham Əliyevdən kömək istəyir. Belə ki, qazi qeyd edir ki, ciyərində olan problemlərə görə hər həftə 100 manat dəyərində dərmanlara pul verir. Mənzil qeydiyyatına alınsa da, bugünə kimi evlə təmin olunmayıb. Kirayda yaşadığından dərmanları ala bilmir. İllər öncə Kapital Bankdan 2500 manat kredit götürən qazi pulu verə bilmədiyinə görə məhkəmə tərəfindən 3500 manat pul ödəməli olsa da, lakin Kapital Bank onun pensiyasından 7000 manat pul çıxıb. Ətraflı video sujetdə. Hörmətli kanal 13-ün çəkiliş qrupası. Mənim sualım cənab prezidentimizədir. Cənab prezident, sizdən xahiş edirəm. Mən bu vətən üçün, bu dövlət üçün canımı verdim, gözümü qoydum. Cənab prezident, mənim bu dövlətdə heç kəsə inamım yoxdur. Hər kəs aldadırlar bizi, bizə əzab verirlər, bizim haqqımızı yeyirlər. Hər bir məmurlar, Bərdənin icra başçıları, Sosial Müdafiə Nazirindən və Yaşat Fondundan bizə baxmırlar və Kapital Bank tərəfindən mənim pullarımı, sizin verdiyiniz təqaidi mənə onu uğruyub, mənimsiyib yeyirlər. Sizdən xahiş edirəm. Mən danışa bilmirəm. Fikrimi sizə bəlkə də çatdıra bilmirəm. Sizdən xahiş edirəm. İminnoy, sizdən kömək istəyirəm. Cənab Prezident, Cənab Ali Başqanım, sizdən başqa bizim heç kəsə inamımız qalmayıb bu ölkədə. Biz çox əziyyət çəkirik, bizim haqqımızı yeyirlər. İndi mən danışa bilmirəm haqqımda olanları, haqqımda olan haqsızlıqları. İndi vəkilimə verəcəm, vəkilim işıqlandırsın. Mənim olan haqsızlıqları, mənim Kapital Bank sizin verdiyimiz təqaidi necə mənimsəyib, necə oğruyub yediklərini. Düzdür, borcum olub 2500 manat. Sosial Müdafiə Naziri tərəfindən təqaidim kəsilib, o pulu geri qaytara bilməmişəm və 3000-5000 manat mənə məhkəmə tərəfindən borcu ödəmək şərti ilə, təqaidimdən çıxılmaq şərti ilə mən ödəməli oldum və onlar bundan istifadə edib 7000 manat, 3500 manat əvəzinə 7000 manat mənim kartımdan çəkib yeyiblər. Hələ də bu pulu mənə qaytarmırlar. 5 ildir ki, məhkəmələrdəyəm. Bütün məhkəmələri gəzmişəm. Axırı Bakıya kimi, Bakı apellyasiya kimi. Oradan göndərib Ali Məhkəməyə. Son sözü Ali Məhkəmə deyib. Deyib ki, Ali Məhkəmənin bildirdiyi söz də bu olub ki, mən yüksək miqdarda olan işlərə baxıram. Bu az miqdar olduğuna kimi özləri həll etsin. Onlar da həll etmirlər. Xahiş edirlər. Mənə köməklik öz vəsaitimə, mən tibbi bir ildir bu onkoloji xəstəlikdən də ciyarım onkoloji olduğuna görə, həkimlərin bildirdiyinə görə, mən öz vəsaitimlə, sizin verdiyiniz təqaidinlə, mən kirələrdə ola ola, kirələrdə kirə ödüyə və iki qız atası ola ola, uşaqlarımı oxuduqda, mən çox əziyyət çəkirəm, bilmirəm dəvə dərmanımı alım, yoxsa kirə ödüyüm, yoxsa malicəmə verim, yoxsa Kapital Bank tutduqları pulu mənə qaytarsalar yaxşı olar. Mən ən azından o Kapital Bankın məndən uğradığı pulu geri qaytarsalar, biraz vəziyyətimə köməkli olar. Sizdən çox-çox xahiş edirəm, cənab prezident. Bizdən ümidimiz sizədir. Qarabağ qazisinin ziyasını araşdırmaq üçün Kapital Bankın qaynar xətti olan 196 çağrı mərkəzinə zəng etdik. Kapital Bankdan bildirdilər ki, vətəndaşın iddiası əsassızdır. Bankdan götürülən əsas məbləğin üzərinə faiz məhkəmə xərci və dəbdə pulun gəlinib. Bundan başqa hər hansı borc yüklənməsi yoxdur.